Saçım qırmızıydı. Al qırmızı da bilirsiniz. Bu köpək oğlunun qırmızısını koydum. Koydum, hamı deyir qəşəngdir, qəşəngdir, qəşəngdir. Bunların tırkasını yenə o poxu yedim. Ağdan sonra koydum qırmızını. Neyse. Ne başımız ağrıdım. Qırmızını koydum. Qırmızını koyandan sonra qırmızı çomlu oldu. Oldu siren gibi. Boğdu məni. Deniz dedi ki, eybəcərdi, yaraşmır sənə. Aç biraz rəngini. Getdim ustaya, rəng koydum. Açdım biraz rəngini. Oldu vulgarını oxşadım civilərə. Xoşuma gəlmədi. Yəni civi dərkən pis mənada yox. Yəni finti fruşka. Neysə. Nə başımız ağrıdım? Götürdü koydu. Deniz dedi ki, çox vulgarlıdır. Əsəbləşdim. Getdim ilahənin yanına saç qaynağa. Saçımı söktürdüm. Oxşayırdım o bir dənə nəfəsini kesir, həsrət, görməyəndə qəlbim soğur. O bıçaqla, vilka ilə eləyən var. Saçım oldu belə qısa. Götürdülər saçımın rəngini açdılar. Elədilər çomlu. Oldu çomlu karışımı. Kişi oxşayırdım. Kişi məzakədə oxşayırdım. Deyəndə onun yeridir, söz danışıram. Oldu qara. Qaynaqları yığdım, gəldim evə. Bu köpək oğlu düşdü üstümə. Dedi, bu nədir? Trans kişilərə oxşayırsan. Saçın qara olub. Nə oldu, nə? Bozbaş məsələsi. Oldu vəziyyət lablaquza. Bütün nastroyeniz sıfır. Qaşlar oldu çomlu. Yəni belə oturmuşa belirli. Sənə demişdim axı, mənə qara eləmədən saçı sənə yaraşdırıram. Deniz qara dövrü, açıq karışımıdır. Orta karışımıdır. Yox. Neysə, nastroyenim ki orandı. Getdim Fatimənin salonuna. Orada bir usta vardı. Ona dedim ki, saçımı 3-4 ton aç. Aldı o beygüşü söz danışdım. 3-4 ton aç. Yine bu Afrika mahnılarını koyacaq. 3-4 ton aç. Götürdü 3-4 ton açmaq için. Götürəsən başıma kraska koyasan. Dedim ki, hələ ağzımda. Bu saç tutmayacaq kardeşim. Bunu gerek ya smıfka eləyəsən, ya da asfaltleni qoyasan. Yo, saçın deyir, yanıqdır, olmayacaq. And dolu o Rəbbimə. Yaxşı gidirəm. Sınıfqa asfaltleni necə eləyirdi qızlar? Suyun altında. Mənim o yanmış saçlarımla halaldır.
Fatıma yoxdur, rəqqasə Fatıma.